erməninin dizini yox, hep boynunu əydi yüyü. Allah bizi həmişə belə səhərlərdə şad xəbərlərlə sevindirsin. Ora vur, ora vur. Nə axşam yazdılar, Dabra Paşalı. Mardakəs görə mərdəkandır. Haa, budur, Qoros Mardakəs. Deməli biz? Ağdərədik. Ağdərədik, aferin şahlar, aferin. Siz hansı batalyonsunuz? Göyçək təyinatlı. Hə, qurtuluşdan var burada uşaqlar? Salam, bək! Xiyar pomdor yiyən oğlana bak! Əsəl ilə, bir abr eləmizə deyəmək. Allah haqq, o yana gedəcək xiyar pomdor yiyəcək. Mən nə bilirəm sən mənə? Kefliydi, neysən o günü? Kefli nədə, bu müharibədə kefli o günü, elə bil nəsə bir balaca şey idi. Məzən yuxarı idi. O, ürəyimiz açdırır da, Allah gəlmiş. O, üçün savuza girən deyik. Ay, zəli. Ermənim var. Ləzzət! Bu demək hardan götürülüb bayraq? Buranın afqomun binasının üstündən. Ay sənin qadan qalın, sizin batalyonlar həmişə əldədir. Sənim olasın. Hə, mən bu kişini tanıyıram, o çox mərd oğlandı. Özdə, həqiqə də bunların budur, qurtuluşdur. Gəncə batalyonudur, bax bu uşaqlar hamısı Azər xalqın evlatları. İrəldə... Kamberiqə bağ verirsən? Kərim ol, özümüz götürək. Yox, bu... Kamberiqə deyəcəm ki, yaxşı gözlədərəm. Bizim rotanın, bizim rotanın. Bəh. Deməli, bu indicə oradan götürülmüş bayraqdır. Ermənilərin bayrağıdır ki, namusun. Onu mən götürmüşəm. Onu mən çəkərdim, onu götürəndə, acca geyinmişəm. Onu mən götürmüşəm, yerinə basmışam. Sən eləmişsən bu işi, eləmi? Deməli, Mardakertin abkomunun üstünə ilk... Sən hansı adın, familiyan? Baxşəli Rəlamdar. Hansı batalyonu? Tərtər rotası. Tərtər rotasından, eləmi? Hə, oldu. Budur bax, Ağdərə rayonunun içərisindəyik. Ağdərə rayonu tamamilə bizim uşaqların əlindədir. Azərbaycan milli ordusunun əlindədir. Deməli, düşmən özü bilir ki, artıq geri çəkilməlidir. Allah qoysa bir həftədən sonra Stefana Kesti oturur. Allah qoysa, xan kəndində. Xan kəndində. Hələ ki Stefana Kesti xan kəndi alanına sorulur. Həyəla. Hansı ki topdan orientirov qan verən oğlan bu idi. Adı familiyası nədir? Vertolyotdan istəyir, aşağıdan istəyir, yuxarıdan. Adı familiyası. Maştaqadır. Onunla görüşənlərin köməkliyinə. Bütün koordinatları bu verirdi. Marda Kerdin alınmasında ən böyük rol oynayan Maştaqadır. Öz damındandır. Aferin uşaqlar, aferin. Söz verin. Bir de göğsü. Zıtan. Gelirim orayla indi. Uyandırıp açkım beni, sındırmışam açkımı. Açkımı sındırın uza. Bir tane de bayvoy komandırım oturup ona da şey. De oturup kakras de. Hadi ne olsun. Akif. Video. Akif gitmiş eğer. Aferin uşaqlar. Tərtər batalyonunun komandiri Şahin Qadangan, familiyanı bilməyəm ki, Şahin Tağıyev. Bura ilk girən batalyonun